prezidentimizə biz səs vermişik. Prezident eləmişik. Prezidentin bu arada xəbəri var, yoxdur. Artıq çoxlarının xəbəri var. Sovetski boydan boya hasarlanır. Razılaşanların da kompensasiyadan narazı qalıb, mülkünü satmayanların da evinin ətrafına dəmir çəpərlər çəkilib. Mən hələ evimi satmamışam. Birə bizə müraciət eləyən olmuyor. Evimizi satmamışam. Satmaya, dövlətin, prezidentin əmri var ki, satmayan evlərin qarşısı bağlanmamalıdır. Bizim evin qabağını bağlayırlar, hasar çəkirlər. Deyəm, sizə kim əmir verir? Dövlət axı əmir verməyib. Bizim taxsırımız nədir? Nə vaxt köçərik? Gəlib bağlayarsınız. Havamızı kəsirsiniz. Hərəkət eləmədi, orucluqdur. Suyu kəsirlər, qazı kəsirlər, işığı kəsirlər. Qoy bizi köçürsünlər. Sonra gəlsinlər, bağlasınlar da. Kim icazə vermir? Dövlətin əksinə gedən yoxdur ki. Sovetski sakinləri pul yox, ev istəyirdi. İndi ev qalıb kənarda, təmiz hava dərdinə düşüblər. Hasarı da aldılar, nəfəs olsuz da balaca, sökük evlərdə biz güclə yaşayırıq. Onu da hasar alıblar, biz inanırsınız, uşaqlarımız var, mənim 15-16 yaşında. Uşaqlar yaşlı adam ürək xəstəliyidir. Hansı ürək xəstəliyidir? Ömür boyu burada yaşamı sakinlərik. İndi buna baxıram, əsəb keçirdirik. Niyə mən Azərbaycan vətəndaşı deyiləmsə, məni salmışsan? Dəmir qəfəsə ilə biz. Qapını açıb içəri girən də olmayıb ki, köçürsünüz, köçmürsünüz. Gəlib bağlayıblar havamın da qabağın. Bax, pəncərələrin hamısı. İndi 40 dərəcə işçisi olanda bu dəmirlər qızacaq, görün nətər işçisi verəcəklər. Xəssə olamam, belə şey olar. Hasarlama işinə nəzarət edənlər eyni havanı oxuyur. Göstəriş yuxarıdan gəlib. Bizə yuxarıdan göstəriş var, bizdə hasarıyıq. Bakı İcra Hakimiyyətinin göstərişinə əlaqədar. Yəni, razılığa gəlmişsiniz artıq sakinlərlə? Sakinlərlə razılığa gəlmişdir. Yəni, hasar aldığımız tərəf razılığa almışdır. Biz evdə yata bilmirik, səs kuydan yata bilmirik. Traktor gedir, buldozer gəlir, buldozer gedir, avtokran gəlir. Səs kuydan yatmaq olmur, dincəlmək olmur. Sovetskidə mülkünü satıb köçənlərdən geridə layiqli kompensasiya arzusu ilə yaşayanlar da var. Təbii ki, buna yaşamaq demək olarsa. Sana da, nə sad yəmirsən? Elə şey olmaz axı. Oğlum, çürdə-çürdən gəlir, suyu kəsirlər, qazı kəsirlər, işığı kəsirlər. İndi hansı zəmanədə işıqsız, qazsız şəhərin, Sovetskim kimi şəhərin orta göbəyində o şəraitdə yaşayasan? Dəqiq, gedək mənim daxmamı çəkin, 9 kvadratlı quş damıdır. Əybi yox, mənə xoşdur. Orada mən 2 dənə evlat böyütmüşəm, birini ərə vermişəm, 3 nəvəm var. Oğlum da bu insəri evlənməlidir, əsker gecək, inüstü oxuyur. Gələn qutardı, yaşayıram ki, xoşdur mənə. Xoşdur mənə, yaxşı, dövlət tərəfindən planı üçün bu getməlidir, olsun, yenə razı, Allah canlarını sağ eləsin. Amma mənə elə pul versin ki, mən gedim özümə bir gün ağlayım. Mən özümə bir daxma tikə bilim, bir daxma ala bilim. Küçələrdə qalmayaq. Bakının mərkəzində hasarlama və söküntülər davam edir. Bakı İcra Hakimiyyəti isə hər zamanki kimi sakinlərdən üzr istəyir.